Verilişin baş sponsoru Alman brandi Boş. Salam dəyərli dostlar və məni daim izləyənlər. Yenə də evinizdə hazırlaya biləcəyiniz asan, tez və ləzzətli reseptləri paylaşmaq üçün sizlərləyəm. Ənənəvi olaraq sizlər üçün çox gözəl bir menyu hazırlamışam. Və ilk yeməyimiz ləziz və asan közlənmiş biber salatı. Əsas yemək olaraq dadına doyamayacağınız pendir dolğulu közlənmiş badımcanlı ət küftəsi. Yanında qarnir olaraq bal qabaqlı nyokki. Və sonunda şirniyyatımız şokoladlı zefir olacaq. Hə, hazırsanız, gəlin, yaxın oturun, başlayaq. İlk öncə, əlbəttə ki, mətbəxtə uzun bişən ərzaqlardan başlanılır və mən də kartofla balqabaqdan başlayacağım ki, bunlardan pürə hazırlamaq lazımdır. Artıq ocağa qazanımı qoymuşam, qazanımı istədiyim qədər su ilə doldurmuşam. Və bunları incələyəcəm, yəni biraz xırdalayacam ki, biraz tez pişsin və birlikdə bişirəcəm həm balqabaqları, həm də kartofu. Əgər kim bilmirsə, nyokki nədir? Köhnə verilişlərin birində də biz hazırlamışdıq, yəni daha öncəki verilişlərin birində də hazırlamışdım nyokkini. Kartoflu nyokki hazırlamışdım, bu biraz dəyişik olacaq, həm şəkli dəyişik olacaq, həm də əlbəttə ki, fərqli-fərqli ərzaqlardan hazırlayacaq. Sadəcə olaraq kartofdan, yəni klasik nyokki sadəcə olaraq kartofdan ondan hazırlanır. Bu isə biraz fərqli olacaq. Balqabaq da qarışdıracaq işin içinə və həm rəngi qəşəng olacaq, həm də dadı ləzzəti fərqli olacaq. Kartofu da bu şəkildə doğrayırıq ki, bir balaca tez pişsin. Daha sonra bunların hamısından pürə hazırlayacaq. Suya qoyduq. Qapağı bağlayırıq, burada yavaş-yavaş arxada bişsin. Ərzaqlarımız bişənə qədər əlbəttə ki, zefirə başlayaq. Zefir üçün də 3 ədəd alma lazımdır. Almalar alaq və qabığından soyaq. Fərqi yoxdur, əslində, turş şirin alma da ala bilərsiniz. Mən ortabab bir alma götürdüm, seçdim. Həm turşuluğu var, həm şirinliyi var. Bunu qəşəycənə soyaq. Daha sonra zefirimizi hazırlayacağıq, yəni püre hazırladıqdan sonra alma püresinin dadında olacaq bizim zefirimiz. Mütləq almanın qabığını hər tərəfdən soyuruq, 3 ədəd alma tam olaraq yetərli olacaq. Almaları qəşəycənə qabığından təmizlədikdən sonra doğrayırıq və pürəsini hazırlayırıq. Bunun üçün də belə bir qazan hazırlamışam. Amma pürənin içinə su vurmayacaq. Sadəcə olaraq 10 qram şəkər vuracaq ki, burada öncədən hazırlamışdım bu şəkəri. Və almaları qabığından soyduğumuz diqqətli bir şəkildə ki, ortası düşməsin deyə bu cür xırdalayaraq öz suyunda pürəsi hazırlanacaq. Gördüyünüz kimi bir xeylam alma əldə elədik və ocağımızı açırıq. İlk öncə gür alovda, ondan sonra yavaş-yavaş almaları qarışdıraraq çalışırıq ki, almamız tam olaraq bişsin və pürəsi çıxsın. Alma pürəsi yavaş-yavaş istisinə düşməyə başladı. Yenə də qeyd eləmək istəyirəm ki, mütləq qapağın altında bunu bişirmək lazımdır və heç bir qram su qarışdırmamaq şərti ilə. Sadəcə olaraq gördüyünüz kimi 10 qram şəkər tozu qarışdırdım və yavaş-yavaş alma öz suyunu buraxaraq, çünki kip qapağın altındadır, öz suyunu buraxacaq. Əlbəttə ki, alma öz həcmdə azalacaq. Öz həcmini bilirsiniz ki, tərəvəzlər və meyvələr bişdikdən sonra azaldır. Burada azalacaq və daha sonra yumuşaldıqdan sonra çox gözəl bir püre əldə eləyəcək bu almadan. Burada qapağın altında yavaş-yavaş bu almalar bişsin.
kombaynımızı da hazırladık. Alma püresi de demiyorlar ki artık hazırdı. Təxminən bir 5-10 dakika burada pişdi. Ve tam olarak istediğim kimi artık spatula ile belə əzilir. Kombaynın qabını çıxardaq. Mən də belə bir ələ ilə alma püresini yavaş yavaş əliyərək bütün artıq qabıqları və ya diğer şeyleri almanın qalsın ələyimizdə. Spatula ilə bu cür əzə-əzə alma püresini qabımıza həm boşaldırıq. Bu cür elədikdə həm alma püremiz bir balaca tez soyacaq. Biraz soyması lazımdır. Bu cür əzərək alma püresinin bütün mənə lazım olan hissəsi qaba keçəcək. Bir balaca səbir tələb eləyir əlbəttə ki, amma bilirsiniz ki, mətbəxtdə səbirli olmaq və tələsməmək lazımdır. Bu püre, yani bunu, bu proseduru eləyə-eləyə püremiz həm bir balaca soyudu, həm də ki istədiyimiz kimi püre alındı. Spatula hələ mənə lazım olacaq. Qoyun biraz kənara yanında dursun. Bir ədəd yumurtanın ağını, sarısını da istifadə eləyəcəm, amma ağını qırıram qabın içinə. Və yavaş yavaş mikserimizi işə salaq. Mikser burada hazır olana qədər biz də şəkər siropunu hazırlayaq. Bunun üçün də 350 gram şəkər tozu lazımdır. Təxminən bir 170 mg, yəni tam dolmayan bir stəkan su və 8 gram agar-agar. Agar-agar nədir deyə soruşsanız, bilirsiniz ki, agar-agar kıvam, yəni qatlıq vermək üçün istifadə olunur. Jelatin istifadə etməyin, çünki jelatinlə istədiyiniz nəticəni əldə edə bilməyəcəksiniz. Mütləq və mütləq agar-agar olmalıdır ki, böyük marketlərdə satılır deyə bilirəm. Sirop üçün təmiz bir qazan götürürük. Altını açıram və bunun bir bağlıca sürətini çoxaldıram ki, yavaş-yavaş yumurtanın ağını burada çırpsın. Sirop artıq qaynara düşdü. Gördüyünüz kimi buradakı yumurtanın beyazı ilə almanın püresi də yavaş-yavaş həcmdə artdı. Bir balaca qaynadaq, təxminən bir 3 dəqiqə sirop ki, tam istədiyim qatılıqda alınsın. Gördüyünüz kimi, yəni ayrılmadan sirop axmalıdır, axışan olmalıdır. Və ümumiyyətlə, agar-agar təxminən bir 40 dərəcə istidə aktivləşməyə başlayır. Biz də yəni istədiyimiz sirop əldə eləmək üçün təxminən bir 105-110 dərəcə, yəni bunu qradusluqdan da eləyə bilərsiniz, yəni ölçərlə də eləyə bilərsiniz və yaxud da bu cür gözə yarı görürsünüz necə axır, yəni heç ayrılmadan tam sap kimi axmağa davam edir. Mən də bir bağlıca da qaynadım, su bir bağlıca buxarlansın, daha sonra bu qarışımı əlavə eləyəcəm ki, bizim bütün o hazırladığımız püre ilə yumurtanın beyazı şişsin deyə. Şişsin de, demeyeyim, köpsün. Yani köpsün ki, həcmdə artsın və istədiyimiz zifiri əldə eləyək. Qaynatdığım gözəl bir şəkildə içində agar-agar və şəkər tozu əridi. Bunu buradan alıb və yavaş-yavaş qarışımın içinə əlavə eləməyə. Tam 8 litre həcmli Boşmam seri 2 mətbəx kombaynı ilə artıq zəhmət çəkmədən istədiyiniz təamları hazırlaya bilərsiniz. Bu mətbəx robotu hər bir ayrı-ayrılıqda olmaqla çırpma, qarışdırma və yoğurma başlıqlarını özündə birləşdirir.
Həmçinin bu kombayn sıçratmanın qarşısını almaqla mətbəxinizin daimi tərtəmiz qalmasını təmin edir. Qabyan maşınında yuyula bilən aksesuarlar sayəsində isə təmizliyi çox rahatdır. Bosch mətbəx kombaynlarını elə indi boschfoam.com az saytını keçid edərək və ya rəsmi distributorlardan da əldə edə bilərsiniz. Həyatı Bosch kimi yaşa. Buradakı proses bundan sonra etdiyimiz hər bir şey bir balaca tez olmalıdır. Niyə görə? Çünki agar-agar zaman keçdikcə, yəni bizim bu etdiyimiz zefir soyuduqca sərtləşməyə başlayır. Onun üçün nə qədər tez etsəz, o qədər də agar-agar bir balaca gec sərtləşəcək və siz də sıxma torbasını rahat-rahat istifadə edə bilərsiniz ki, zefiriniz rahat-rahat şəkil alsın. Artıq sinim hazırdır, zefirimi də hazırdır. Yəni silikon mat mən istifadə edirəm, amma siz də yağlı kağızdan istifadə edə bilərsiniz. Bunu qəşəycənə forma verərək bu cür siniyə sıxırsınız. Zefirlərimi sıxdım, artıq hazırdır. Bunu da qoyuram kənara. Burada bir balaca qalsın otaq temperaturunda. Yavaş-yavaş burada sərtləşsin. Soyuducuya nə badə qoyasız? Çünki quru ətrafda qalmalıdır ki, soyucuda bilirsiniz ki, nəmişliyi var. Onun üçün buna diqqət edin. Biz də keçək digər yeməyimizə. Bəlkə fikirləşərsiniz ki, bura niyə fariqə sərmişik ki? Badımcan və bibər közləyəcəyi daha öncə bu tiyoları sizə vermişdim. Yəni bu asan yolları sizə göstərmişdim ki, əgər siz də ocağınızın batmağını istəmirsinizsə, bu cür bir fariqa ilə bağlayıb, daha sonra közləmə işini eləyə bilərsiniz. Əlbəttə ki, hər kəsin evində manqal yoxdur, amma hər kəsin evində ocaq var deyə düşünürəm. Və bu cür bibərləri və badımcanları közləmək üçün ocağa bıraxıram. Bu şəkildə hər bir tərəfdən qəşəycənə közlənsin. Bilirsiniz ki, bibər salatı hazırlayacaq, bibərləri də közləyəcəyi, badımcanları da közləyəcəyi, badımcanlardan da çox gözəl ana yeməyi hazırlayacaq. Onun üçün ilk başda badımcanları közləyək, hər bir tərəfdən qəşəycənə ocaqda yansın ki, o ocağın tüstüsün iyisi badımcana hopsun. Bilirsiniz ki, badımcan qabığı yandığı zaman o köz dadı gəlir badımcandan. Bu da inanılmaz ləzzətli olur, inanılmaz ləzzətli eləyir badımcanı. Bunun üçün də biz badımcanı közləyək hər bir tərəfdən. Badımcanlar közlənənə qədər mən qıymamızı hazırlamağa başlayayım artıq və əlbəttə ki, qıymanın sosunu da yavaşdan başlayayım hazırlamağa. Pendir də lazım olacaq, bol pendir. İstəsəz edam pendiri istifadə edə bilərsiniz ya da mənim kimi kaşar pendiri istifadə edə bilərsiniz. Mən kaşar pendiri istifadə edəcəm. Onun üçün yəni badımcanın içinə dolduracağım və çox da gözəl bir ana yeməyi alındıracaq. Əlbəttə ki, badımcanımız ilk başda közlənsin deyə. Bir balaca artıq dəliklər aça bilərsiniz ki, badımcanın içi də qəşəng bişsin. Bu cür fərqli-fərqli tərəflərdən ki, badımcanın acılığı da çıxsın. Bunun üçün də faliqa sərmişik bura ki, bütün badımcanın suyu, yəni bizə lazım olmayan əlbəttə ki, suyu faliqanın üzərinə dökülsün. Bu cür 400 qram qıyma götürdüm. Bu qıymanı ləzzətləndirəcəm təbii ki, yumurtanın sarısı zayi olmasın deyə bunu da istifadə edəcəm qıymanın içinə. Və əlbəttə ki, yarım ədəd soğan mənə tam olaraq kifayət eləyəcək. İlk öncə qıymanın hazırlığı üçün soğanı xırda-xırda doğraya da bilərsiniz. İstəsəz blenderdan da çəkə bilərsiniz. Mən bu cür xırda-xırda doğrayacağım. Artıq soğan istədiyim kimi incəldi. Bunu əlavə edirəm qıymanın üzərinə. Yumurtanın sarısı əlbəttə ki, əlavə olunur.
soğanı yumurtanın sarısını əlavə elədi. Sıra gəldi çatdı çörək qırıntısına. Təxminən bir stəkan çörək qırıntısı əlavə edirəm. Və əlbəttə ki, süd. O da təxminən bir yarım stəkan əlavə elədi ki, qıymamız çox ləzzətli olacaq. Duzumuz, istiotumuz mütləqdir. Duz yarım yemək qaşığı, hətta bir balaca çox. Badımcan duzu sevəndir. Bilirsiniz ki, qıymanı daha sonra bağlayacaq badımcanın ətrafına. Qara istiot, bir balaca qırmızı istiot. Hisə verilmiş qırmızı istiot. Və qəşəkcənə bu qıymanı qarışdıraq. Əlbəttə ki, bir balaca baharat dadı vermək istəyirəm. Onun üçün bir az da məncə cəfəri qarışdırsaq heç də pis olmaz. Bir az da sulu olması üçün hər halda bir az da süd əlavə eləyəcəm. Görürsünüz necə çörəyin qırıntısı və ət südü canına alır. Bu da o deməkdir ki, bizim qıymamız çox ləzzətli olacaq. Çox sulu, ağıza gələn, gözəl, tamlı bir qıyma olacaq. Bir az qarışdırdıqdan sonra qoyaq ədviyyatlarımızı kənara. Çox az bir cəfəri qarışdıraq ki, dadı tamı gözəl olsun. Ədviyyatı qarışdırdığı bütün qıymanın, ərzaqlarını qarışdırdıq. Əlbəttə ki, sıra gəldi çatdı bunu qəşəycənə yoğurmağa. Əlinizlə bu cür qıymanı yoğurursunuz ki, bütün ingredientlər bir-birinə qarışsın və qıyma tam bir halda olsun. Sanki xəmir yoğurursunuz, yəni qıymanı da bu şəkildə yoğurun. Hər daim vurğulayıram, hətta bir balaca bu cür vuraraq qıymanı cəm hala gətirə bilərsiniz. Artıq qıymamız da hazırdır, badımcanlarımız da közləndi. Qıyma bir balaca kənarda dulsun, dinlənsin ki, bütün ədviyyatlar içinə hopsun. Artıq badımcanlarımız da hazır oldu, közləndi. Gördüyünüz kimi bunu alıram bir qabın içinə və streç fillə üzərini bağlayıram. Daha sonra biberlərin közləməsinə keçərik. Streç fillə niyə bağlayıram soruşacaqsınız. Yəni bu cür içində hava olmadığı şəkildə bağladığınız zaman istərsəniz qabla da bağlaya bilərsiniz, qapaqla da bağlaya bilərsiniz və yaxud da bu cür mənim kimi streç fillə bağlaya bilərsiniz. Buhar əlavə yəni yaranır içində və istidən bu yaranan buhardan badımcanın qabığı daha rahat soyulacaq. İstədiyiniz hər bir şeydə əslində belədir. Biberdə də elədir, pomidorda da elədir. Yəni qabıq dərhal soyulur. Bunu qoyaraq kənara biraz burada dursun. Biz də buna qədər badımcanları közlədikdən sonra biberlərimizi də közləyək. Biberləri də hər tərəfdən qəşəng şəkildə ocağımıza qoyub közləyirik. Bunlar közlənənə qədər dostlar, artıq bizim nyoki üçün olan püremiz də hazırdır. Həm balqabaq, həm kartof qəşəycənə pişib. Bunları alıram bir qabın içinə və püresini hazırlayıram. Artıq maya ehtiyacım yoxdur, yəni artıq mayaya çox gözəl görüntü olacaq və çox da gözəl nyokilər alınacaq. Bunlar qoyuruq bir kənara, artıq işimiz bitdi. Yenə də bilməyənlər üçün deyim ki, nyoki çox gözəl İtalyan mətbəxinə aid olan qarnirdir. Yəni xəmirdən, xəmir əslində undan və kartof pürəsindən hazırlanır. Biz də bugün balqabaq pürəsini hazırlayaraq balqabaq formasını verəcək və çox da gözəl görsənəcək. Arada biberləri də çevirməyi unutmayaq. Qəşəng, qəşəng, həm qabığı soyulsun, həm də yenə də köz qoxusu gəlsin. Bunları bu şəkildə əzirəm. Pürə halını gətirirəm. Çalışıram, kartof çox da
balgabağa karışmasın ki balgabağa benzer bir renk oluşsun, ortaya çıksın. Tam da istediğim kimi oldu. Baxaq görək dadı duzu necədir. Məncə bir balaca da duza ehtiyac var, amma ilk öncə un qarışdıraq. Bir xəmir hazırlayaq əslində, yoğuraq. Və spatula vasitəsilə gözəl-gözəl bunları qarışdıraraq bir xəmir əldə eləyək. Görürsünüz, yani çalıştım ki kartoflar çok da əzilməsin içində, bir tekstur yaransın əslində ki rəng tutuşumu da balqabağa bənzəsin. Təxminən bir stəkan un məncə kifayət eləyəcək bu nyokiyə. Bu cür qarışdıraraq unumuzu kartof püresi ilə, balqabağ püresi ilə birlikdə qarışdırıb bir xəmir əldə eləyirik. Nyokilər demək olar ki, xəmiri hazırdır. Bunu biraz da qarışdıraq. Bir balaca da ədviyyat əlavə eləyim. Bir çimdiyi də duz məncə kifayət eləyəcək. Çox yüngül qara biber ki, rəngini dəyişdirməsin. Bunlar hələlik streç vasitəsi ilə bağlayayım. Qoyun bir kənara dinlənsin. Tam bağlayayım ki, hava almasın heç bir yerdən. Hər daim vurgulayıram ki, mətbəx hazırlıqdan ibarətdir. Mətbəxdə hər bir şey hazırlıq deməkdir. Onun üçün bütün hazırlıqlarımızı öncədən etdiyimiz zaman əlbəttə ki, işimiz də asanlaşır. Onunla artıq bir işimiz hələlik qalmadı. Daha sonra istifadə edəcəyik. Közləyə biberlərimizi bitirək. Biberlər hər bir tərəfdən qəşəkcəni görürsünüz ki, qaraldı, közləndi. Bunu da qoyuram bir qabın içinə. İçindəki şirə axacaq. Bu şirə isə mənə lazımdır. Qabın içinə axsın. Diğer biberlər də közləyənə qədər. Bunu da yenə də streçlə bağlayırıq ki, az öncə qeyd etdiyim kimi, içindəki alınan buxar mənə köməkli göstərsin ki, biberi qabığı rahat soyulsun. Bağladığım kimi, gördüyünüz kimi buxar alındı içəridə. Bu da o deməkdir ki, biberi qabığı rahat soyulacaq. Biberlər közlənənə qədər əlbəttə ki, biz də durmayaq. Artıq şirniyyatımızı, yəni zifirimizi bitirək. Bunun üçün də benmari hazırlayıram, yəni su hovuzu hazırlayıram ki, isti buharda şokoladımız ərisin. Burada təxminən bir 300-400 qram şokolad var, amma 200 qram şokolad tam olaraq yetərli olacaq. Çünki mənim zifirlərim bir balıcı çox oldu, ikisini oldu. Bunların da hamısını şokoladın içində batıraraq gözəl bir şəkildə zifir hazırlayacaq. Əlbəttə ki, biberlərimizi də unutmayaq, ara sıra fırladaq. Və otaq temperaturunda olan zifirlər artıq sərtləşib. Bu cür sinidən ayıraraq sizə göstərmək istəyirəm ki, yəni bu cür gözəl zifirlər alındı. Yəni bu zifirləri da şokoladın içinə batıraraq bizim alışdığımız zifirləri əldə eləyəcəyik. Artıq şokolad hovuzda əriməyə başladı. Bu cür qarışdıraraq içindəki olan dərəcəni eyni qaydada paylaşdıraraq şokoladın bütünlüklə əriməsini sağlayırıq ki, bütün şokolad eyni qaydada istini yayılar, isti yayılaraq bütün şokolad eyni qaydada ərisin. Amma heç bir halda su tamas eləməməlidir dostlar hovuza. Çünki o zaman şokolad çürüməyə başlayacaq. Onun üçün diqqət eləyin, sadəcə olaraq buxar təmas etsin. Bu cür qarışdıraraq bütün şokolad tam-tamına zamanında əriyəcək. Of, tam istədiyimiz zifiri əldə elədik. Və artıq yavaş-yavaş tam şokolad hovuzda əriməyə başladı. Axışxan istədiyimiz şokolad əldə eləyirik. Şokoladın soyumağını gözləmirik. Dərhal başlayırıq biz. Bütün zifirləri dənə-dənə çəngəl vasitəsi ilə eləyim ki, rahat olsun həm tutmaq, həm də batırmaq.
Artık zifirleri şokoladın içine buladım. Sadece olarak iki tane bıraktım ki sizlere pudra şekerinin nece olduğunu da göstereyim. Soyucumuzu açar. Ve göndereyim oraki şokolat kaşığına özünü tutsun. Bütün şeflerin vacib kaydalarından biri hemşe evvelce soyucunu yoklayındır. Bu kayda bitmiş veya körlanmış məhsulları vaxtı vaxtında təyin etmək üçün tələb olunur. Boş soyuducuları ilə meyvə və tərəvəzləriniz öz faydalı xüsusiyyətlərini iki dəfə daha uzun müddət qoruyub saxlayacaq. İndi təzə meyvə və tərəvəz ehtiyacınız olduğu zaman təravətli ingredientlər əlinizin altında olacaq. Soyuducunun olduqca tutumlu və geniş olması isə sizə daha böyük saxlama sayəsi təqdim edir. Boş soyuducularını elə indi boşhome.com az saytını keçərək və rəsmi distributorlardan da əldə edə bilərsiniz. Həyatı boş kimi yaşa. 175 dərəcəyə gətirdim sobanı açdım və sıra gəldi çatdı ana yeməyimizi hazırlamaq əlbəttə ki. Bütün ön hazırlıqlarını artıq demək olar ki, tamamladıq. Sadəcə olaraq qıymanı, pendiri və soyulmuş badımcanı ki, hansınki soyacaq indi qabığından, qəşəycənə bükəcək ətin içinə və daha sonra sosunu hazırlayıb göndərəcək sobaya. Əlbəttə ki, sizə az öncə qeyd elədiyim kimi badımcanın qoxusu çox gözəldir. Badımcanımızı da bu şəkildə soyuruq. Görürsünüz, necə rahat soyulur. O deməkdir ki, bəzən yəni badımcanın qabığından başqa, yəni badımcanın özü də ələ gəlir. Amma bu səfər sadəcə olaraq gördüyünüz kimi badımcanın qabığı soyulur. Çox asan bir şəkildə qabığından ayrılır. Çünki buharda tutduq. Yəni üstünü bağladıq. Arada buhar alındı, buhar qatı badımcanla dərinin altına, badımcan dərisinin altına geçərək bu cür badımcanın asan soyulmasına yardımcı oldu. Mən kaşar pendiri istifadə edirəm, amma siz edam, qaoda və yaxud da hər hansı bir əriyən pendirdən istifadə edə bilərsiniz. 4 dilim mənə tam olaraq yetərli olacaq. Bu cür bir streç film götürdüm. Əlbəttə ki, qıymanı da iki yerə böləyək. Bir hissəsini istifadə edəcəm bir badımcana, digər hissəsini istifadə edəcəm digər badımcana. Bu cür bir küftə düzəldirəm. Əlinizlə bu şəkildə badımcan formasında küftəni hər bir tərəfə düzləşdirin ki, qalınlıq eyni olsun. Daha sonra badımcanı da yerləşdiririk küftənin içinə, ortasını bu cür açaraq və pendiri də bunun ortasına və bu cür əlinizlə özünüzə yardımcı olaraq və bu cür küftəni birləşdiririk. Bizə yeni qatılanlar, yəni prosesin əvvəlini görməyənlər hər halda fikirləşir ki, Ramin indi hal-hazırda nəyinir? Küftə hazırladım. Yəni, közlənmiş badımcanın içində, pendirli ətin içində küftə. Yenə də streç açıram. Bu boyda tam olaraq yetərli olacaq və yenə də ikinci badımcanı da yerləşdiririk. Düzgün bir qaydada streçin üzərinə. Yəni, bunu əslində manqalda da eləyə bilərsiniz, sobada da eləyə bilərsiniz. Yəni, hər bir halda bu yeməyi eləyə bilərsiniz ki, çox sevdiyim yeməklərdən biridir. Yəni, mənim ətimin duzu istiyordu, tam olaraq yerindədir, amma siz istəsəz, bir az da duz vura bilərsiniz. Mən tam olaraq yəni, duzu istiyordu yerində vurduğum üçün heç badımcana duz vurmağa ehtiyac duymadım. Bu cür streç filmi qatlayaraq, əlinizlə forma verərək, şəkil verərək bu cür ikinci küftənizi də hazır edirsiniz. Rulet formasını veririk buna və ikinci ruletimiz də artıq hazırdır. Bunu da qoyaq bir kənara və ətimiz hazır olduqdan sonra sıra gəldi çatdı sousunu hazırlamağa. Əlbəttə ki, bir balaca bitki yağı. Yağ burada isinənə qədər
bir balaca soğan, yarım ədəd soğan və 2-3 diş sarımsaq. Mən bir dişlə kifayətlənəcəm. Bir diş, iki diş sarımsaq tam olaraq kifayət eləyəcək. Soğanları da hər zamanki kimi uzun-uzun doğradım ki, soğanın dadı və görüntüsü bəlli olsun. Artıq yağımız burada isindi. Soğanları göndəririk tavamızın içinə, yavaş-yavaş burada qovrulsun, şəkərini bıraxsın. Sarımsağı da eyni qaydada göndərdim tavaya. Bu gözəllik burada isinənə qədər, bişənə qədər istifadə etdiyimiz qabı hazırlayaq və doğranmış pomidorumuz da var burada. Pomidoru da yanımıza qoyaq ki, hər an sarımsaq soğan qızarana kimi qarışdıra bilək sosumuzun içinə. Bir balaca, belə deyim də, gözəllik vermək üçün bu sosumuza yüngülvari, yəni bir çimdik şəkər tozu əlavə edirəm ki, soğan da öz şəkərini bıraxacaq, xüsusi bir dad ləzzət qatacaq bizim sosumuza. Ümumiyyətlə, pomidor soslarına və yaxud da pomidor şorbasına və yaxud da borş şorbasına şəkər tozu əlavə eləməyə tövsiyə görürəm. Çox deyil, bir çimdik, amma inanın mənə çox gözəl bir ləzzət dad qatacaq. Yəni, tam öldürmək istəmirəm soğanı, bilirsiniz ki, soğanın dadını sevirəm və xoşlayıram ki, soğanın o dadı və görüntüsü olsun. Onun üçün bu qədər qızartmaq mənə tam olaraq kifayət eləyəcək. Bir balaca qızıl rəngi aldı və doğranmış pomidor əlavə edirəm suyuna birlikdə. Təxminən bir 3-4 pomidorun suyu, doğranmışı, yəni qabığından əlbəttə ki, soyulmuşu yetərli olacaq deyə düşünürəm. Yüngülvari ədviyyatını da vurum. Duzunu, qırmızı istiyotunu, qara biberini mütləq, biraz hətta bol. Görürsünüz, çalışdım, elə edim ki, soğanlar çox olsun. Yəni, soğanla birlikdə qovrulacaq bizim bu ətimiz. Və çox da gözəl görüntü əldə eləyəcək. Demək olar ki, sosumuz hazırdır, sadəcə olaraq istiyə verdim. Çünki niyə görə? Daha sonra sobada da sosumuz bişəcək, yəni sosumuz buharı bir balaca istəyirəm çox olsun ki, yəni suyu çox olsun ki, tam buharlanıb bitməsin. Küftələrimiz də hazırdır. Üzü aşağı olaraq istifadə edək küftələri ki, yəni qatladığımız yer üzü aşağı olsun. Bir balaca sosdan qabın altına gördüyünüz kimi yerləşdirdim. Qoyum tavamın yanıma və küftələri, öncədən hazırladığım küftələri də qaba yerləşdiririz. Of, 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 inanılmaz gözəl bir görüntü və əlbəttə ki, sosu da gəzdiririk küftələrin üzərinə. Demək olar ki, hər bir şeyimiz hazırdır, sadəcə olaraq bir balaca ləzzət dad qatmaq üçün yaşıl reyhan yarpaqları da əlavə edeyim yeməyimizin içinə ki, bu da xüsusi bir ləzzət qatacaq. Bunlar da burada dursun. Fayqa ilə üzərini bağlayırıq. Və təxminən bir 25 dəqiqə, yarım saatlik göndəririk sobaya. Köftəmiz sobada bişənə qədər əlbəttə ki, qarnirini hazırlayaq. Qarnir üçün də nyoki dedik. Nyokini artıq ön hazırlığını elədik. Un artıq öz işini gördü. Baxaq görək. Xəmirə nə qədər daha un lazım olacaq? Gördüyünüz kimi, baxın, artıq uzanan bir xəmir əldə elədiyi. Daha öncə sadəcə olaraq bir xəmir idi. Artıq gluten öz işini gördü və baxaq görək daha nə qədər un alacaq bizim nyokilərimiz. Bu cür yenə də spatula ilə unumuzu qarışdıraraq ələ yapışmayan bir xəmir əldə eləməliyik. Bu arada nyoki üçün suyu artıq qoyduq qaynamağa. Orada su artıq qaynara düşənə qədər bizim də nyokimizi hazır eləyəcəyi və şəkilləndirəcəyi.
1 ədəd 200 gramlıq kartof, təxminən bir o qədər də balqabaq, duz, un və bu cür bir xəmir əldə elərik və indi hal-hazırda un bizə lazımdır ki, bu xəmiri şəkilləndirək. Bir balaca yüngülvari həm masaya sərpişdiririk, həm də ki əlimizə və bu cür yuvarlaq toplar hazırlayırıq. Daha sonra bu topları şəkilləndirəcəyik. Amma bu topları gözəlcənə yuvarlamaq lazımdır ki, balqabaq şəklini alsın. Bu cür yuvarlaq etdikdən sonra bir balaca unda bulayın ki, əlinizə yapışmasın və ipə də yapışmasın. Bu cür balqabaq formasında yuvarlaq alındıqdan sonra bu cür balqabaq şəkli verirsiniz ip vasitəsilə. Balqabaqlar alındıqdan sonra bu cür. Balqabaqlar alındıqdan sonra əlinizlə bu cür düzəldirsiniz və rozmarin istifadə edə bilərsiniz. Balqabaqların sapı olaraq ortasına bu cür. Və bunları daha sonra suda bişirəcəyik. Artıq nyöklərimiz demək olar ki, hazırdır. Mən də bu vaxta qədər tavanı hazırlayayım ki, onları oradan çıxardıb qızardacam. Əlbəttə ki, bir dənə sarımsaq və bir balaca cəfəri ləzzət qatmaq üçün siz amma fərqli-fərqli göyərtlərlə və yaxud da ərzaqlarla ləzzətləndirə bilərsiniz. Sarımsağı da tavamıza buraxaq. Bu arada sobanın səsi gəldi. Baxaq görə bizim köftəmiz nə vəziyyətdədir. 30 dəqiqəlik qoymuşduq. 30 dəqiqə artıq bitdi. Çıxardaq görək. Of, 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 of. Köftə demək olar ki, hazırdır. Amma üstün daha çox qızarmağını istəyirəm. Onun üçün biraz da göndərirəm bir 10 dəqiqəli ki, üstü də istədiyim kimi qızarsın. Biraz da dərəcəni yüksəldirəm. Dərəcəni gətirirəm 200 dərəcəyə, 10 dəqiqəliyi, üstü də qızarsın. Bu arada sarımsaqlarımız da yavaş-yavaş qızarmağa başladı, nyöklər də artıq bişir. Bir balaca cəfəri çox az, tam 3-4 sap yetərli olacaq. Və artıq bişən nyöklər də oh, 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 çox gözəl bişən nyöklər də çıxardıram, göndərirəm eyni tavaya sarımsaqlarına, cəfərinin yanına. Dostlar, şirniyyatımız artıq hazırdır, ana yeməyimiz hazırdır, qarnirimiz hazırdır. Sıra gəldi, çatdı. Salatı düzəldib, süfrəni düzməyə.
Aziz dostlar ve artık geldik bugünkü verilişimizin de sonuna ve tabii ki önümde düzülen lezzetli görsenen yemeklerin tadımına. Ve ilk bismillah diyerek başlayıram salattan. En son ananası eşeycana kovurdum boş bir tavada ve salatın üzerine elave elediğim. Aslında burada balzamik sirkesi var, yaşlı reyhan var, bir balaca sarımsak, zeytinyağı ve sonunda kovrulmuş ananas. Ümumiyyətlə ananası istifadə etdiyiniz zaman sizə tövsiyem odur ki, qovurun və salata əlavə edin. İnanılmaz gözəl olur. Baxaq görək necədir. Dostlar, çox ləzzətlidir. İnandırım sizi ki, bu salat bir gündə qalsa daha da ləzzətli olacaq. Çünki sirkə, sarımsaq da bütün bu ləzzətlər bir-birinə qarışınca bambaşqa bir ləzzətli olacaq. Pəqrizdə olanlar da mütləq bu salatın dadına baxsın, yəni evində hazırlasın, dadına baxsın. İnanın ki, siz də yanılmayacaqsınız. Çox ləzzətlidir. Və sıra gəldi, çatdı. Sıradakı yeməyimizə nyoki ilə badımcan küftəsinə. Baxın, ortasında pendiri. Of, of, of. Baxın, dostlar. Çox ləzzətli görsənir. Of, of, of. Görək, dadı da bir o qədər ləzzətlidir mi? Daha öncə belə bir yemək hazırladınız mənə çox doğrudan maraqlıdır. Əgər ki hazırladısa mənə yazın. Mənə də çox maraqlıdır. Dəyişik-dəyişik köftə çeşidləri siz də eləyirsinizmi? Həqiqətən də yəni çox ləzzətlidir. Sizə də hazırlamağa tövsiyə edirəm. Nyoki əslində çox da sevdiyim bir şey deyil. İnanın mənə ki, bizim hazırladığımız mantılar və gürzə qat-qat daha ləzzətlidir. Amma yenə də dəyişik, fərqli bir şey qonaqlarınızı təəccübləndirərək bişirmək istəyirsinizsə, bu resepti də siz də dənəyin. Yəni, baxın, görün necədir. Əslində, qarnir də küftəyə tam olaraq uyumludur. Və dostlar, sıra gəldi çatdı günün bombasına. Uşaqlıq dadı, zifir, xarici ölkələrdə yaşayanlar, kim ki əgər bu dada, belə deyim də, həsrətdirsə, evində özü də bu zifiri hazırlaya bilər. Ən son dediyim kimi iki dənə hazırladım və Hindistan cevizində buladım. Gördüyünüz kimi ələ yapışmır, çox da görünüşü gözəldir. Baxın, tam olaraq zifir. İlk öncə şokoladsızını dadına baxın. Almanın turş məzəliyi, Hindistan cevizinin ləzzəti çox gözəldir, dostlar. İndi isə şokoladlısının dadına baxaq. Dükanda almaqdansa, özünüz evinizdə hazırlayın, xüsusən övladlarınızla hazırlayın. İnanın mənə ki, dükandakından daha ləzzətlidir. Bu reseptləri yenə də sizlər üçün sevgimi qataraq bugün mən Ramin Şef hazırladım. Ənənəvi olaraq bu və öncəki verilişləri və reseptləri qaçıranlar YouTube kanalımdan təkrarını izləyə bilərsiniz. YouTube kanalımda videoları ilk siz görüb dəyərləndirmək və videolardan xəbərdar olmaq istəyirsinizsə, kanalımda abunə olmağı da unutmayın. Yeməklərin dəqiq reseptini Instagram, YouTube və Facebook səhifələrimdə veriliş bitimində hər daim paylaşıram. Hər birinizə içdən təşəkkürümü bildirirəm. Gələn həftəyə dək sağollaşıram. Uca Allah sizləri qorusun. Ruz bərəkətiniz bol olsun. Verilişin baş sponsoru Alman brendi Bosch.